Cəlilabad Müalicə və Diagnostika Mərkəzində Cənub bölgəsində ilk dəfə olaraq öd kisəsində qarının ön nahiyəsində yeni kəsə aparılmadan, yəni laparoskopik əməliyyat gerçəkləşdirilib. Tibb üzrə fəlsəfə doktoru Cərrah Zaur Məcidov tərəfindən həyata keçirən bu kimi əməliyyatın bir çox üstünlükləri var. İlk öncə xəstədə əməliyyatın nəticəsi olaraq bədəndə çapıq izləri demək olar ki, qalmır. Bundan başqa bu tibbi əməliyyatlar keçirən xəstələrin daxili orqanlarının fəal hərəkətliyi tez bir zamanda bərpa olunur, xəstə tez bir zamanda ayağa qalxır. Dünyanın bir çox yerlərində bu əməliyyat artıq aparılır, o cümlədən Azərbaycanımızda aparılır, Bakıda, mərkəzdə yəni aparılır. Amma regionda bu əməliyyat demək olar ki, regionumuzda olmadığından biz də bu əməliyyatlara artıq start vermişik. Yəni inşallah ki, yaxın gələcəkdə daha da inkişaf edəcək. Bu metod qaraciyər və mədə altı vəzi kistalarının çıxarılması, eləcə də ginekoloji xəstəliklərin əməliyyatını uğurla aparmağa da imkan verəcək. Şəmsdan Fikrətli, Rəhman Məlikov, Dünya TV.